Salam əziz xalqımız, efirdə şad xəbərdir. Həftənin icmalıdır, cəmiyyət bəxtəvərdir. Təbii ki, ilk xəbərimiz korona mövzusudur. Virusun bitməməsi hamının arzusudur. Dövlətimiz virustan istifadə edərək millətə pul paylayır. İntibahdır gedərək. Misal üçün Avropa pul ayırır gənclərə. Gənclər çox az yaşayır deyə var bu mənzərə. Qocaların ömrü uzun olduğu üçün onlara pul ayrılmır. Heç bir ölkədə bugün. Lakin Azərbaycanda yenə artır pensiya, bütün dünya versə də bizə sərt reaksiya, min ildə yaşasalar qocalara pul getsin. Gənclər az yaşayır deyə büdcə xəsislik etsin. Kürdəmir rayonunda dünən axşam toy olub, bir aylıq arxa ailədə gəlin bəyə tay olub, dövlət qurumlarının iştirakı altında gözəl anlar yaşanıb. Yenicə gün batanda xüsusilə polis əməkdaşı çox olub, aşı rəis gətirib, serjantlar da tox olub. Dünən ölüm xəbəri daxil olub büroya. Çəkiliş qrupu ilə biz də getdik oraya. Oteldə xadimələr çox işləyib, yorulub, bacanı silə-silə. Dəm qazından boğulub, qeyd edim ki, əvvəllər sex işçisi bu qızlar İngiliz turistlərin sexində yol cızıblar ki, klublar, otellər xadimə axtarıblar, sexdə alverpis olub, zəhmətə baş vurublar, boğazlarında qurum aşkar olub, biləsiz, bu da haram yeməmək, Allah rəhmət eləsin. Sonda Dilqəm Əsgərov sakitliyini pozub, o Şahbaz Quliyevə sevgi məktubu yazıb. Məktubunda Şahbazın gözəl cəhətlərini, mərd adam olmasını, təmiz niyyətlərini, əsirlikdə olarkən ona vurulduğunu, Şahbazsız bir saniyə düşüb yorulduğunu etiraf eləyərək mətbuatda paylaşıb, bunu eşidən Şahbaz 10 ildə cavanlaşıb. Əziz tamaşaçılar, dəyərli oxucular, şad xəbərin sonuydu. Görüşərik, uğurlar.